Mama, Röya soruşma değil mi beni kime alırsınız? Ne bilsin, adamın ne ağılına gelir? Kim soruşmadan, razılık almadan üzü yaparır? Ancak halam. Ana ne deyir Şebnem? Qələt eləyir. Mən orada ölürdüm. Siz de ana bala burada məni ələ salırdınız. Heç utanmırsan sən. Biz səndən ötürü ölüb ölümdən qayıtdıq. Amma sən yalandan yatırmışsan. Dayı mənim sənə sözüm yoxdur. Hansı yaxşı olan? Özümü deyirəm də. Sən kimi qardaşım var. Röyə kimi sevdiyim qız. Məndən yaxşı oğlan var? Yoxdur, yoxdur. Sən deyən sağlığa. Sənə görə qızım biyabır oldu. Səlmə bacı, mən bilirəm nə eləmək lazımdır. Qoy üzük sizdə qalsın. Röyanı alıram Xəqaniyə. Zərindar, sən nə danışırsan? Mənim dayı sənə verəcək qızım yoxdur. Alo? Səlmə? Səlmə? Cəhənnəm olsun. Sən bir bunun hərəkətinə bax. Nə deyir elə? Nə deyəcək? Adil oradaymış. Gedib üzüyü qaytarıb. Qızı Xəqaniyə razılaşmadı. Onun qızı mənə lazım deyil. Yenə Adil? Qutarmadı o söhbət. Ay qız, nə qutarmaq? Hələ indi başlayıb. Qurbanım Allah. Gördün, Zərrin işi öz-özündən pozuldu. Mənim ahım qoyar heç. Qismət sənin deyə. Nə bilirsən, bəlkə Adil istədiyi qız var. Qələt eləyir Adil. Nə qədər ki mən buradayam, bu evə gəlin gəlməyəcək. Nə olub ki, qızı verməyiblər? Kaş elə verməyidilər, bu söz söhbət də olmayıydı. Ay bacı, sən demə, qızı Xəqani istəyirmiş. Zərin taj da heç kimə demədən gedib qızı alıb Adilə. Qulaq as, sən mənə də görüm, solmaz nəyir? Heç xalası ölmüş, o da mənim kimi başı qalma qaldadı. Hamilə gəlindi. Bilmirsiniz ki, onu incitmək olmaz. Gərək elə nəvəmə nəs olsun? Mənə bax, Şahmar. Mənim evimdən də, oğlumdan da uzaqdır. Yoxsa səni bu əllərimlə boğaram. Baldız. Neçə illərdir üzünü görmədiyin yeznənə. Bu nə sifətdir göstərirsən? Sən get, iç. Gəl evində nə var, yığ apar. Arvadını vəhşi kimi döy, bıçaqla. Sonra da gəldi, adamın başına iş gəlir. Mənim qızım hardadır? Sənə deyirəm, dur, rədd ol burdan! Sən o qızın üzünü də görməyəcəksən. Mən sizə görə bu zülümləri çəkmişəm. Sən məni tutturdun, qızımın üzünə həsrət qoydun. İndi də qovursan? Sən hələ Allahına şükür elə ki, mən səni qovuram. Əgər bir də ayağın bura dəysə, səni polis sürüyəcək. Gedirəm, amma yenə qayıdacam. Bu dəfə Adili görə bilmədim. Məndən ona salam deyərsən. Sən də hazırlaş. Gəlib ikinizi də aparacam. Zəri, qurban olum sənə. Oy doğuma imkan verməmizə bir şey eləsin. Birdən uşağa bir şey eləyər. Qorxma, qoymaram sənin bir telinə ziyan dəysin. Lazım olsa sabah polisə gedib şikayət edəcəm. Deyirəm, birdən Adilin qarşısını kəsəm. Elə mən də ondan qorxuram. Ana, qardaşım qayıdı, bey qardaşım. Qardaşıma da qurban olum, sənə də. Sənin qocağında mənə heç vaxt yer olmadı, ana. Deyəsən, çıxan kimi özvü düzəltmişsən. Hə, mən yaxşıyam. Qocalmışsınız. Saç da tökülüb. Məni bura çağırmışsınız ki, necə dəyişildiyinizi deyim? Yox, çağırmışam ki, deyim, gözüm üstündədir. Lap yaxşı. Hesab eləyərəm, gözümün cuğudur.
Xuraman bacı, hoş gelmişsiniz. Buyurun, buyurun içeri. Salam. Salam. Kim var evde? El özümüz Hüzeri ile ben. Bəs olmaz Arda'da. İşte. Demedim onu işlemek olmaz. Yaxşı. Zərin tac evdədir, ha? İçeridədir. Gəl keçin içeri. Sizdə qonağı belə qarşılayırlar. Hoş gəlmişsən. Keç əyləş. Biraz gözləyməz oldu Xuraman bacı ona görə. Yoxsa qohumuq. Bundan sonra. Daha tez-tez gözləyin məni. Xeyirdir mi? Sən mənim qapımı açmazdın. Elə indi də sənin qapıma gəlməmişəm. Mən uşağımın dalıcı gəlmişəm. Hardadırsa olmaz. Sözünü mənə de. Sözüm sən olanda sənin təklifi gözləmədən mütləq deyəcəm. İndi gəlinlə danışmağa gəlmişəm. Solmaz evdə yoxdur, işə gedib. Hamilə gəlin işə göndərirsən, hə? Heç bilirsən o uşağa bir şey olsa sənin başına oyun açaram. Danışıqla fikir ver, Xurama. Sən uşaq qədri bilsəydin, oğluva sahib çıxardın. İndi gəlinin yanında oturardı, nəvələrin də qucağında. Mənim nəvəm yenə qucağımda oturacaq. O çolaq sənin ucbatından oğlum evdən qovdu. Ölənə qədər də barışmadılar. Elə bilirsən yadından çıxıb, Solmazı Qadirin qucağına sən atmışdın. Sənin üzündən oğluma həsrət qaldım. Amma indi onu yadigarını itirmək fikrim yoxdur. Oğlunu da ərin də mənə tanıtma. Bildin, mən Solmazın dırnağını da Qadirə verməzdim. Qızımı bədbəxt elədi. İndi də utanmırsan, gəlin məndən uşaq istəyirsən. Mənə öyrədirsən uşaq qorumağı. Bacarsaydın oğlunu qoruyardın. Mənim qızım yanımdadır. Kim istəyər onlara bir şey olsun? Balaca Kamil iki ailənin arasında körpü olacaq. Nə? Kamil kimdir? Babasının adını qoyacaq da Zərin. Sən kimsən ki? Mən dura-dura. Mənim uşağıma ad qoyursan, hə? Yəsiz də uşaq. Uşaq mənimdir, özüm bilərəm nə ad qoyuram. Bildin? İndi çıxı get mənim evimdən. Qoya bilməzsən! Mən dura-dura mənim uşağıma heç kim ad qoya bilməz. Solmaz mənim gəlinimdir. Gəlib mənim evimdə oturmalıdır. Mən nə vaxt icazə versəm, onu da gedə bilər. Sənin evində yox! Ərinin evində! Qızım döyülsə də, söylsə də, ərinin evində namusu ilə oturdu. İndi doldu. Deməli azaddır. Azaddır ya, yox onu mən qərar verirəm. Solmaz sabahdan mənim evimdə oturacaq. Əgər gəlməsə, onu məhkəmə ilə gətirdərəm. Məni hədələyirsən? Onu da qulağımı aç. Əməlli başlı eşit quramam. Bu evdə sənə aid heç kim yoxdur. Nə indi, nə də uşaq doğulandan sonra. Bildin? Deyəsən, sən məni yaxşı tanımırsan. Mən səni çox yaxşı tanıyıram. İllərlə mən paltarımı yumsan. İndi özümü mənə tanıtırıcıysan, hə? İstəyirsən bu evdə yox, lap belə saraylarda otur. Sən mənim üçün elə həmin zərin taşsan. İcazə verməyəcəm ki, mənim uşağım burada. De, sənin tərbiyəndə böyüsün. Dur, rədd ol mənim evimdən! Sənə dedim, bu evdə sənə aid heç kim yoxdur. O uşaq sənin nəvən deyil, başqasınındır. Solmazı başqasına ərə verirəm, bildin? Oğlun kişi olsaydı, arvadına sahib çıxardı. Sənin nəvəni oğlun öldürdü. Mənim ağzımı açdırma. Sənin də, sənin oğlunun da qanı murdardı. O uşağın atası var. Özü də oğluna sahib çıxacaq. İndi dur, rədd ol mənim evimdən. Bir də ayağım buralara dəyməsin. Bir də qızımın, nə də nəvəmin adını dilinə gətirmə. Çox! Bağırma! Hünəriniz var elə olsun. Hünəriniz var. O uşaq Qadirin olmasın. Hünəriniz var. Solmaz oğluma xəyanət eləmiş olsun. Dünyanı başınıza uçurtmasam,
Mənə də xuraman deməsinlər. Bu iş də burada bitmədi. Mən hər şeyi öyrənəcəm. Ölənə qədər məni qarşında görəcəksən. Ləçər! Ona gününü göstərəcəm. Özrünə sayır. Siz heç demeyin. Onun səsini kəsməyin, tərini yaxşı bilirəm. Xuraman bacı. Deyəsən keçmişi yadından çıxıb. Xuraman. Sən də solmazın yerini demənə. Deyim də. Bacı qurban, fikir verim o ləçərə, nə dediyini bilmir. O yaxşı bilir. Mən bilmədim. Niyə öz qızına qara yaxdın, Zəri? Qızımı qorumaq üçün. Mən nəvəmi o ifritəyə verə bilmərəm. Birdən sənin dediklərin onun qulağına çatar. Biabırçılıq olar. Sənin ağzından çıxmasın. Heç bura gəldiyini də demə. Deyərəm heç. Birdən kitabxanaya zada gedər. Ha? O nə bilir solmaz harda işləyir. O qədər kitabxana var ki. Niyə bilmir? Bilər. Buranı necə tapdı? Solmaz Leyla ilə danışmamışdı. Gördün, gözdürdün heç. Gör necə gəldi tapdı buranı. Deyirsən kitabxanaya gedər. Bu həyatdan nə desən çıxar. Kitabxanaya da gedər, lap məhkəməyə də. Adam da var, pulu da. İstəyir lap göyün 7-ci qatına çıxsın. Bu hərəkətindən sonra ona heç Kamilin dırnağını da göstərmərəm. Adam kimi gəliydi, oturaydı. Xoş danışıydı, xoş da cavab alıydı. Uşaq olandan sonra hərdən bir gəlib uşağı görəydi. İndi nənəlik haqqını itirdi. Sən bir bunun danışığına bax. Buna deyən lazım. Ay, ləkər! Sən kimsən axı mənim uşağıma ad qoyursan? Elə oğlundan çox yarıdıq. Qızımı ağ günə çıxartdı. Hələ bir adın qoyaq xatirəsini əzizləyək. Elə onu denən. Amma solmaz, heç vaxt razı olmaz ki, o Əzrailin adı onun uşağına qoysun. Sən düz deyirsən. O həyatsızdan nə desən çıxar. Gedər kitabxanaya mənim adımdan qıza nəsə deyər. Pis vaxtıdır. Allah eləməsin uşağa bir şey olar. Sizə nə var, indi hər yer kameradır. Hünərim var, qaç gizdən. Amma o vaxt çətindir. Özdə vağzalda polis işləmək laf çətindir. Bilirsən, qovulan da ola gəlirdi, gələn də, hətta qovalayan da. Demək olar ki, hamısı ora gəlirdi. Dediyim hadisəni xatırlayırsınız. Mən yazmışam.
Deməli, sən həmən o adamın oğlusan. Bəli. Yəqin yazdıqlarımı da oxumusan. Oxumuşam. Amma mənə sizin burada yazmadıqlarınız lazımdır. Hər şeyi gözünüzün qarşısına gətirin. Nə gördünüz? Bilirsən, biz onun dalıyla qaçırdıq. Ona görə dəqiq görə bilmədik. Onu itələdi, yoxsa qaçarkən ona dəydi. Elə. Bəs, oğlanı xatırlamırsınız ki? Yox, yox, biz onu ancaq arxadan görürdük. Amma yadımdadır, elə arıq, uzun hündür boy oğlandı. Əvvəllər mən onu vağzalda görməmişdim. Heç vağzal cibgirlərinə də oxşamırdı. O bilirsən, qatarların arasından keçdi. Sonra bilmədi, vağona mindi, yoxsa harada gizləndi. Nə qədər axtardıq, tapa bilmədi. Amma həmən vaxtı bir yük qatarı gedirdi işte. Bəlkə də ona minib aradan çıxmışdı. Bəs həmin vaxt cibgirli ilə bağlı sizə şikayət eləyən oldu? Yox, onlar işlərin dəqiq bilirlər. Onlar elə işləyirlər ki, həmən vaxtı heç kimin nəyi uğurlanıb onu bilmir. Sizcə həmin o oğlan atamı itələyə bilərdi? Onu sən yaxşı bilərsən. Atanın bir kimdənsə ədavəti zadı vardı ya, yox. Bunu araşdırmaq lazımdır. Yox, inanmıram. Mənim atam həkim olub. Onun kimdən nə iş olacaq? Hamı başlandı içirdi, hörmət eləyirdi. Bilirsən, lap yaxşı adamın da düşməni ola bilər. Axı o həkimdir. Bəlkə kimsə onun əlində ölmüşdü ya şikəsli olmuşdu. Hə. Ola bilər. Onda gərək mən həmin vaxt ölənlərin siyahısını araşdırım tapım. Və qohumlarla görüşüm. Bilirsən, sənə bir söz deyim. İndiki belə ağılına fikirləşəndə mənə belə gəlir ki, oğlan onu itələmişdi. Niyə elə fikirləşirsiniz? Çünki bilirsən, kişi arxası üstə yıxılmışdı. Başqalarının dediyi kimi, əgər o qaçanda onun qabağına çıxsaydı, yaxud qaçanda ona dəysəydi, onda bu özünü müdafiə eləmək üçün ya qolu üstə yıxılardı, ya da üzü üstə reisin üstünə düşərdi. Bir də kişinin çamadanı düz necə qoyulmuşdursa, elə də qalmışdı. Onlar əvvəl mənə belə gəlir ki, söhbətləşiblərdi. Deyirsiniz ki, həmin vaxt yük qatarları yola düşürdü. Yaxşı, bəs hansı tərəfə gedirdilər? Rusiyaya, dəqiq yadımdadır. Bir də mən o maşinistlərin birinə oradan bir-iki şeyi almağa da tapşırmışdım. Onların biri vaxtında çıxmışdı, amma Rusiya bir yarım saat gecikmişdi. Rusiyaya? Rusiyanın hansı şəhərlərinə? Dəqiq Astarxana. Astarxana. Aydındır. Bir sual da verəcəm. Atamı reislərin arasından necə çıxartdınız? Orada onun yiyəsi yox idi. Onu incitmədilər ki. Yox, incitmədilər onu. Yavaş-yavaş belə astaca götürdülər. Dəqiq yadımdadır. Nədir o? Təcili yardım da çağırmışdılar. Onu yavaş belə ehmalca xərəyə qoyub qaldırdılar. Çox sağ ol. Bağışlayın, siz narahat elədim. Amma çox xahiş edirəm. Əgər nəsə yadınıza düşsə, nəyisə xatırlasaz, mənə zəng eləyin. Hökmən. Nömrəm sizdə var. Yaxşı. Çox sağ olun.
Sağ olun. Yaxşı. Allah şəfa versin. Sağ olun, sağ olun. Alo. Alo. Kimdi? Kim lazımdı? Sen. Dəstəyi yerə qoyma. Ərindi. Nə istəyirsən məndən? Bacım demədi bizdən uzaq gəz. Sənlə danışmaq istəmirəm. Qulaq asmasan, durub gələcəm ora. Sözündür. Mən qızımı görmək istəyirəm. Olmaz. Dedim ki, olmaz. Mən ona demişəm ki, atan sənin uşaq ikən ölüb. Mən də onun qarşısına çıxacağım. Deyəcəm ki, anan sənə indiyə qədər yalan deyib. Onlar bacısı ilə birləşib məni tutdurmuşdular. Pullarımı, var dövlətimi, evlərimi ələ keçirmişdilər. Mənim qızım anasını yaxşı tanıyır. Bilir ki, nə xalası, nə də anası. Sən tayin deyilik. Şəbnəm belə yalanlara inanmaz. Bir də ki, o bilmir hatta nə deməkdir. Özünü yorma. Yormayacağım. Sadəcə soruşacağım. Tapsın soruşarsın. Onu rayona göndərmişəm. Mən də gətirtmişəm. Sən nə danışırsan? Sənin rayonda qohumun var? Yox. Mən hiç qohumlarımı tanımıram ki. Atan tərəfdən heç kimi tanımırsan? Heç kəs tanımıram. Atam öləndən sonra bizi heç kim maraqlamayıb da. Anam deyir, əmim gəl evimizi də əldən almaq istəyiblər. Mən körpə idim, xanım da bizi öz yanına götürmüşdü. Deməli, sən atanı görməmişsən? Görməmişəm. Amma ata-anam deyir ki, yaxşı insan olmayıb. Ona görə də onu öldürüblər. Bir dəqiqə, bağışla. Alo. Mən ora gələ bilmərəm. Yaxşı. Yaxşı, onda bir söz demə, gəlirəm. Şəbnəmə heç nə demə. Ax, sən nə istəyirsən mən? Alo. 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 Atanı indiyə qədər heç axtarmamışsan? Axtarmamışam. Amma bu yaxınlarda maraqlandım. Facebookda sizin yaxın dostunuzla, Ləmanla tanış oldum. Onunla bir dəfə görüşüb söhbət elədik. Mən sizi məsləhət gördüm. Mənə dedi ki, siz bu işdə mənə kömək edə bilərsiniz. Hə. O mənə dedi. Telefon nömrəni də o verdi. Amma mən buralarda yox idim, uzaqlarda idim. Fikirləşdim ki, şəhərə gələndən sonra zəngləşərik, görüşüb söhbət edəyərik. Təsadüfə bir bax. Sən mənim ən yaxın dostumun qızı çıxdın. Sənin atan hörmətli adam idi. Mən atamdan danışam. Necə insan idi o, Fazilə mi? İndi nə olub? Niyə ağlayırsan?
Anvar zəng eləmişdi. Açılmır da başımız beladan. Açılmır. Qoymurlar adam kimi yaşayaq. Şəbnəmi tapı. Qızım onun yanındadır. Zəni qızımı mənə qaytar. İstəmirəm onu tanısın. Qızımın başını alladıb götürüb aparacaq. Məni qızımın üzünə həsrət qoyacaq. Nə dedi sənə? Dedi, yarım saatı otelə gəl, sözüm var. Qorxuram səri. Mən onu da görüşə bilmərəm, qorxuram. Dedi, gəlməsən. Hər şey Şəbnəm açıb deyəcəm. Bilmirəm kimin dərdini çəkim. Bilmirəm sizin əlinizdə nə eləyim. Solmaz. Siz xeyir ola burada? Xeyirdir, Yaşar, indi sən deyəcəksən. Sualıma cavab ver görüm. Uşağın atası Qadirdir, ya bicdir? Danışığınıza fikir verin. Mən nə dediyimi yaxşı bilirəm. Sualıma cavab ver görüm. Uşaq Qadirindir, ya yox? Məni təhqir eləməyə ixtiyarınız yoxdur. Mənə danışığı öyrətmə. Bilmək istəyirəm ki, mənim gəlinim, mənim nəvəmi doğur ya başqasının. Sualıma düzgün cavab ver. Yoxsa kitabxananı başıma çurdaram. Xahiş eləyirəm. Çıxın gedin buradan. Səndən cavab almayınca əl çəkməyəcəm. Anan deyir ki, uşaq başqasınındır, Qadirin döyür. Kimə kərə gedəcəksən? Cavab ver görüm. Uşaq Qadirindir ya yox? Nə? Nə danışırsın? Uşaq kimindir? Anam nə deyir? Eşitdiyini. Uşağın atası kimdir? Cavab ver. Əmin ola bilərsiniz. Qadirindir. Kaş ki olmayaydı. O da atası kim başıma bəla olacaq. Amma mən buna imkan verməyəcəm. Yaxşı. Ayıb deyil sizin üçün. Gəlib mənə belə suallar verirsiniz. Yaxşı, biraz sakit ol. Ayıb sən anavı olsun ki, qızına şər atır. Budur onun analığı. Belə baxır mənim gəlinimə. Elə uşağa da, elə belə tərbiyə verəcək. Bəsdirin mənə təhqir elədiniz. Solmaz, mən bura Zərtacın sözlərinə görə belə haylı-küylü gəlmişəm. Ümid eləyirsən, xəyallarla yaşayırsan ki, nəvən olacaq. Amma bu de, gözəlçən biri çıxıb deyir ki, gəlinin oğlu xəyanət eləyib. Uşaq başqasınındır, gəlinin ona ərə də gedəcək. De görüm, özün nə vəziyyətə düşərsən. Əl çəkin məndən. Anam da, siz də əl çəkin məndən, rahat buraxın məni. Yaxşı, yaxşı, yaxşı. Məni siz bədbəxt elədiniz. Bəsdir, məni arzularınızın qurbanına çevirdiniz. Əl çəkin mənə. Yaxşı, sakit olsa olmaz. Sözünüzü mən sizə sənə görməyə getmişdim. Səni təbrik eləməyə getmişdim. İstəyirdim əlvi qarnıma qoyum və qadirimi hiss eləyim. Mən sənə ziyan verəcək biri döyürəm ki. Amma anan istəmir. Elə ona görə də istəyirəm ki, sən mənim evimdə olasan. Xahiş eləyirəm. Çıxın, gedin. Rahat buraxın məni. Tək buraxın məni. Yaxşı. Sözünüzü mən sənə də başa düşürəm. İndi hirslisən, əsəbisən. Anlayıram səni. Amma biraz sakitləş. İnşallah sonra görüşüb danışarıq, yaxşı? Sakit ol. Sağ ol.
Niye çağırmışsan? Az hara gitmiştin Ayfrit'e? Bilmiyorsan oradaydım. Leman'la görüşmeye gelmiştim. Sen hele bir o Leman telefonunu bana ver görüm ondan hara gitmişsin. Ümumi ne değil seni? Hara gideceğim? Leman'ın dükkanları gezirdi. Ben şehre gidebilmerim. Şebnem bana düzünü de. Hara gitmişsin? Kimle görüşmüşsün? Ben gelende sana demedim hara gidirim. Şebnem benden nese gizledirsin. De görün benden ne gizledirsin. Ha? Ümumi seninle ne gizli iş mi hoca? Sen anam benim. Hiç kim benim kadar sana yanmaz. Ne soruşmak istiyorsan sen, ne bilmek istiyorsan sen benden soruş. Yaxşım. Fikrini like eledim. Gel otur görün burada. Mama kurban. Bilirim. Teklik bir şeydi. Adam sıxılır. Sen de özüne dost danışaq darırsan. Ama elə bilirsən, herkese inanıp dost olmaq olar. Olmaz. Bizim bir-birimizden başka hiç kimimiz yoktu. Vallahi bedeyağda xanan da bizi kapının arkasına koyar. Bu saat hiç kim itibarı yoktu. Ben de bilmeyi istəyirəm görüm. Sen dostun kimdi, tanışın kimdi? Narahat olma mama. Mənim bütün dost danışlarım virtualdı. Hamısı Facebook'dadılar. Hem de hayatta imkan verirsen kiminle tanış olun. Hiç kohma ben Fərid hamırım. Niye? Bizim de bəxtimizi böyle getirir. Ana bala kalmışıq. Atan sağ olsaydı, belki hiç bu kadar narahat olmazdı. Bilirdim ki tek mən yok. Atan da sən koruyur. Ama atan sağ değil. O senin için de, benim için de ölüp. Hiç sağlığında da bir şey değildi. Sen körp olanda tez-tez xəstə olardı. Elə ki başlayırdın ağlamağa. O saat o da başlayırdı bağırmağa. Bir defa o kadar ağlamıştın ki sesini kesə bilmirdin. Gəlib məni döydü. Sonra da yastığı götürüb ağzına basıb səni boğmaq istəyirdi. İmkan vermədim. Gecə ilə səni götürüb qaçdım. İki gün sonra xəbər çıxdı ki, onu öldürüblər. Heç miydin də gedib görmədim. Çox pis adam. O hiç vaxt sen istemeyip. Eşidendeki kızı olup xəstəxanaya da gelmedi. Seni eve getirende de üzüve belə baxmadı. Atan oğlan istiyirdi. Mənə demişdi kız olsa bu eve gelme. Mən bunları mənə niyə danışsan? Necə niyə? Atan hakkında danışırım. Bilmek istemirsin. Yok. Bilmek istemirəm. Ben bilmirəm ata ne demeydi. Onu gördüm maraqlanmıram. Sen belə şeylere göre ürəyə sıxma görə. Sen benim hem anamsan, hem atamsan. Bu ifriteye bak ha.
halim beter olacak. Niye aramıza girirsen Baldız? Benim ailemin işine karışma. Onlar senin ailen değil. Sen ele gelir. Bacın yakin kızımla görüştüğümü sana deyip. Ne istiyorsan? Yani ailemden uzak durmak için ne istiyorum? Məqsədin aydındır diye tez başa düştün. Gerek sen buraya gelmeyeydin. Senin bu böylüğün baha başa gelecek. Uzatma. De görüm ne istiyorsan. Yaxşı. Şimdi ki sen benim üstüme gelmişsen, senden ne istediğimi diyerim. Taze çıkmışam oradan. Bir nəfərin yeri boşdu. İstəyirəm o yerdə Adil otursun. Oturacaq da. Tez ver! Oğlumdan uzaq dur. Yaxşı. Bəs əvəzində nə təklif edirsən? Gel arvadını kızıma apar. Yok. Onlara sen daha yakışı bakırsan. Orada kalsalar yakışıdır. Ama Adil'in azatlığına değecek bir şey teklif elə. Ben şantaj edersen. Ha. İstəyirsən, get polisə şikayət elə. Amma əmin ol, uduzan sən olacaqsan. Bir kəlmə sözümlə oğlunu tutacaqlar. Mənim oğlumun heç bir cinayəti yoxdur. Doğrudan? Və sonda niyə xəbərsiz ətərsiz Rusiya qaçmışdı? Niye onda mənə yalvarırdın ki, oğlunu tapım? Mən de onu tapdım. O vaxt əvəzində səndən alacaq bir şey yox idi. İndi var. O vaxt mən yaxşı kürəkən idim. İndi yox. Çox şeylər dəyişib, Baldız. Mən sənə görə evimi, pulumu, hörmətimi itirmişəm. Bilirsən ki, pulsuz adamın heç yerdə hörməti yoxdur. Amma görürəm ki, Adil'in hörməti var. Yaxşı fikirləş. Gör Adil'in azadlığı nelerden artıqdı? Artıq olanlar senin, eski olanlar benim. Özündən müğayyət ol, Baldız. Sen bana hala çok lazım olacaksın.
Bu saat odam axtarırı ki kızını ərə verib başından eləsin. Mən oğlumu heç kimə görə qurban verə bilmərəm. Neynirsən elə? O adamın morqda şəkilini çəkdir, danışdığımız məbləğə al. Üzümü gözümü cırım, deyim ki, Şahmar gəldi, üstümə bıçaq çəkdi, məni hədələdi, döydü. İlanı yaralı bıraxsan, bir gün mütləq gəlib səni çalacaq. Mənə onun ölüm xəbəri lazımdır, başa düşdün? Mən özüm gedib hər şey polisə danışacağım. Ayaqlarını sındırıram. Üzünə duram tutsunlar. Hələ o dünən acından ölən zərintaca baxı. Mənim uşağım ad qoyub. Kamil. Ay sən öləsən. Bir nəfər mənə dedi ki, mən bilirəm oğlun niyə qaçıb getmişdi. Tünzalə, Şahmarı öldürmək lazımdır. Nə?